Huliganlıqda ittiham olunan Müsavat Partiyasının üzvü Tofiq Yaqubluya hökm oxunub. Dövlət ittihamçısı Tofiq Yaqublunun 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Hakim isə bugün ona 4 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verdi. Müsavat Partiyasının başqanı Arif Hacılı məhkəmənin qapalı keçirildiyini və məhkəmə qarşısına toplaşmağa icazə verilmədiyini bildirib. O həmçinin əlavə edib ki, hakimiyyət Yaqublunu həbs etməklə cəmiyyətlə qarşı durma yaratmağa çalışır, müxalifətə qarşı qisasçılıq sərgiləyir. Azərbaycan cəmiyyətində kifayət qədər yüksək nüfuzə malik olan, Qarabağ döyüşlərinin iştirakçısı olan Tofiq Yaqublunun həbs olunması, qondarma ittihamlarla ona 4 il 3 ay həbs cəzasının verilməsi əslində hakimiyyətin bu istiqamətdəki çıxışlarının, açıqlamalarının heç bir əsasının olmadığını təsdiq edir. Yəni, hakimiyyət cəmiyyətlə qarşı durma şəraiti yaratmağa çalışır. Elə siz burada şahidi oldunuz, yəni biz hər gün bura gəlirdik. Məhkəmə qapalı keçirilsə də heç olmasa məhkəmə binasının qarşısında toplaşırdıq. Şükür mübadiləsi aparırdıq, bir neçə məhkəmə binasının qarşısına toplaşmağa imkan vermədilər. Bura yüzlərlə polis əməkdaşını toplayıblar və hətta bu Bakı şəhərinin küçəsində müxalifətçilərin dayanmasına, müsavatçıların, xalq cəbhəsi üzvlərinin sadəcə olaraq Tofiq Yaqublunu dəstəkləmək üçün bura gələn Azərbaycan vətəndaşlarının bu küçədə belə dayanmasına maneçilik törətməyə çalışırlar və buna da dözümsüzlük göstərir. Yəni hakimiyyət faktiki olaraq cəmiyyətə qarşı bir qisasçılıq mövqeyində, müxalifətə qarşı bir qisasçılıq mövqeyindədir. Təbii ki, bu davranışlar 21-ci əsrdə uzun sürə bilməz. Yəni özünü xalqın fövqündə görən, cəmiyyətin fövqündə görən, hüququn fövqündə görən hakimiyyətlərin aqibəti məlumdur və mən əminəm ki, bugün Tofiq Yaqubluya 4 il 3 ay həbs cəzası verilsə də, o bu qədər müddətdə həbsxanada olmayacaq və tezliklə azadlığa çıxacaq. Arif Bey, bu da çox.